dünən vəfat edən görkəmli alim və mətbuat tədqiqatçısı jurnalist pedaqoq Şir Məmməd Hüseynovla vida mərasimi keçirilib. Bakı Dövlət Universitetində baş tutan vida mərasiminə Mətbuat Şurasının rəhbərliyi, ictimaiyyət nümayəndələri və ziyalılar qatılıblar. Qeyd edək ki, Şir Məmməd Hüseynov iyunun 24-də axşam saatlarında evində vəfat edib. Azərbaycanın görkəmli alim və mətbuat tədqiqatçısı, alim media mükafatı laureatı, prezidentə qayçısı Bakı Dövlət Universitetinin mətbuat tarixi və ideoloji iş metodları kafedrasının professoru Şir Məmməd Hüseynov 1924-cü ildə Şəkidə anadan olub. Şir Məmməd Hüseynov 2-ci fəxri xiyabanda torpağa tapşırılıb. Qazaxıstanın Türküstan vilayətinin Arız şəhərində yerləşən hərbi hissənin silah-sursat ambarında partlayış baş verib. Partlayış nəticəsində bir nəfər ölüb, yaralıların sayı isə 71 nəfərə çatıb. Xəsarət alanların 5-i uşaqdır. Hökumət şəhərdə fövqəladə hal elan edib. Hadisə ilə əlaqədar bütün şəhər əhalisi təxminən 43 min nəfər təxliyə edilib. Partlayışın səbəbi hələlik bilinmir, hadisə ilə bağlı istintaq başlanılıb. Ötən gün Rusiyanın Sverdlovski vilayətinin Nijni Sergi şəhərində 49 yaşlı azərbaycanlı öldürülüb. Nijni Sergi şəhərində ticarətlə məşğul olan 49 yaşlı Ruhullah adlı azərbaycanlı 44 yaşlı yerli sakin Aleksandr ilə mübahisə edib, daha sonra mübahisə davaya çevrilib. İddia olunur ki, dava zamanı Aleksandr döyülüb. Hadisənin sabahı günü tərəflər yenə qarşı-qarşıya gəliblər. Bildirilir ki, bu dəfəki davaya hər iki tərəfdən 120-yə yaxın şəxs qatılıb, baş verən kütləvi dava zamanı Ruhullah öldürülüb. Məlumatda qeyd olunur ki, Ruhullahın yaxınları onun qatilindən qisas almaq niyyətindədirlər. Nijni Sergi şəhərinə Ruhullahın qohumları və dostları olduğu bildirilən onlarla şəxs gəlib. Şəhərdə növbəti qarşı durmanın olacağından ehtiyat edən sakinlər küçələrə çıxmırlar. Yerli polisdən əlavə şəhərə xüsusi təyinatlı polis dəstələri gətirilib. Tiflisdə iyunun 20-sində Gürcüstan parlamentinin binası qarşısında keçirilən kütləvi aksiya zamanı saxlanılan 41 nəfər azadlığa buraxılıb. Saxlanılan şəxslər 4 günlük inzibati həbs cəzası çəkdikdən sonra Tiflis Apellyasiya Məhkəməsinin qərarına əsasən məhkəmə zalından sərbəst buraxılıblar. İyunun 20-sində keçirilən kütləvi aksiya zamanı 305 nəfər saxlanılıb. Tiflisdə davam edən kütləvi etiraz aksiyalarının tələblərindən biri həmin şəxslərin hamısının azadlığa buraxılmasıdır. İyunun 20-sində Gürcüstan parlamenti qarşısında baş verən qarşıdurmadan sonra hökumət etirazçıların tələblərinə reaksiya verib. İyunun 24-də etirazçılara qarşı zorakılığa yol verən polislər cəzalandırılıb. Bu barədə jurnalistlərə açıqlama verən ölkənin Daxili İşlər Nazirliyinin rəsmisi Mamuka Çelidze 10 polisin orqandan çıxarıldığını deyib. İki polis əməkdaşı isə cinayət məsuliyyətinə cəlb olunub və müvafiq materiallar baş prokurorluğa göndərilib. Ölkənin Hakim Gürcü Arzusu Partiyasının sədri Bizina İvanaşvili isə bildirib ki, gələn il keçiriləcək parlament seçkilərində proporsional seçkili sistemi bərpa olunacaq. ABŞ Prezidenti Donald Trump İranın ali dini lideri Ayətullah Ali Xameyinə qarşı sanksiyalar tətbiq edilməsi barədə fərman imzalayıb. Məlumata görə Donald Trump bildirib ki, İrana qarşı yeni sanksiyalar İranın son həftələr ərzində nümayiş etdirdiyi təcavüzkar hərəkətlərinə görə atılır. ABŞ Prezidentinin sözlərinə görə yeni sanksiyalar İran rəhbərliyinin maliyyə resurslarına çıxışını bağlamağa yönləndirilib. Mənim imzaladığım fərman vasitəsilə tətbiq edilən sanksiyalar rəhbər və ali dini liderin, həmçinin onun aparatının və onunla bağlılığı olan şəxslərin vacib maliyyə resurslarına və dəstəklərinə çıxışlarını bağlayacaq, deyə Donald Trump bildirib.